Salam hər vaxtınız, xeyir olsun dəyərli izləyicilərimiz. Bugün sizə cəmi 45 min manata belə bir şəxsi tikili və hazırda yaşayış olan həyət evimizi təqdim edirəm. Evimiz yerləşir Sabunçu rayonu Kürdaxanı qəsəbəsində Zimmi Mart market yaxınlığında yerləşir. Düz məhləsinəcəndə asfalt yol gəlir. İki sotun içində iki otaq, bir mətbəx və sanitar qovşaqdan ibarətdir. Evin üstü də təmiz mansardır. Videomuzun sonunda həyəti də sizə təqdim edəcəm. Evin dörd tərəfi də qoşadaşla tikilib. İstilik sistemi evdə kombidir. Qazı, suyu, ışığı daimi fasiləsizdir. Evin həyətində əlavə bir obyekti də var. Hazırda salon kimi fəaliyyətdədir. Evimizin yerdən 6 daş hündürlüyü var. Kürdaxanı da yola çox yaxındır. Məktəb evin yanındadır. Evin sağ tərəfdən padvala girişi qoyulub. Bu da evimizin salonu. Ardenli çöl tərəfə də xoda açılıb. Qiyməti 45 min manat, sənədi bələdiyyə sənədi. Evlə bağlı əlavə nə sualınız varsa zəng edin, məlumat alın.